Ruslana ehtiyac olduğunu görürük. Maça başlayan Qarabağ olacaq. Əli Ağayevin işarəsi gəldi və Qarabağ maça başlayır. Miqaranın topa ilk toxunuşu ilə. Top birbaşa qapıya istiqamətlənmişdi. Bəndi Neftçinin əks hücumçu əla fürsəti var. Dario Federico, Jeznicek ona mani olmaq istəyir. Dario Federico, Dario keçdi, cərimə meydançasına ötürməsi yerdə. Və Neftçi Sabahçın, bir Abdullah Basınmı yoxsa altta qovmu? Baxaq, bir qədər sonra mənə gəldi ki, topa toxundan Qara Qarayev idi son anda. Epizodun təkrarını bir daha izləyək. Dario Federico, Mir Abdullah Basov əvvəlcə topu yerə indirdi. Dario ilk cəhətdə Jeznicəkdən keçməyi bacardı. İkinci cəhətdə Jeznicek yenə onu uduzdu və son anda Qara Qarayev, səhv etmirəmsə, Abbas Hüseynov son anda topa toxunan futbolçu idi. Rejissorumuza təşəkkür edirəm Elçin Mehbalıyevə. Diqqətlə izləyək. Dario Federico'nun ötürməsi Abbas Hüseynov. Məhz Abbas Hüseynovun toxunuşundan sonra top Qarabağın qapısından keçir. Abbas Hüseynovun altta qoludur bu. Əziz tamaşaçılar, qolun müxtəlif rakuslardan bir topu göndərdiyi mövqədə heç kəs yox idi və indi Neftçi əks hücuma gedir. Dario Federico sol cinaha gəlib Bagali ilə yaxşı paslaşdı. Bagali da bu ötürməsindən sonra da Dario sürət yığdı. Dario öndə boşluq var, bir hərəkət. Dario, Bagali da bu oyundan kənar vəziyyət yoxdur. Dabo'nun ötürməsi Mir Abdullah Basov 2-0. Neftçi ikinci qolu vurur və bu qola Roberto Bordin də meydana daxil olaraq qeyd edir. Qarabağla maçda 2-0 hesabı ilə öndədir. Qolun təkrarını bir daha izləyək. Əks hücumda tutdular. Dario Federico, Bagali da boyu ötürmə. Jeznicek ofsaydı pozurdu. Mir Abdullah Basovun son toxunuşundan sonra Şahruddin Məhəmmədəliyev də bu zərbə qarşısında aciz qaldı və Neftçi ikinci qolu vurub üstünlüyünü bir qədər də möhkəmlətmiş oldu əziz tamaşaçılar. Qarabağ ikinci zərbəni də aldı. Bagali da bu. Ötürmə müəllifi Mir Abdullah Basov indi. Üçüncü qol arayışında qapıya zərbə Şahruddin. Döyüşə atacaq İspaniyalı futbolçu. Yeri görünür istər-istəməz meydanın yarım müdafiənin mərkəzindəki mövqeyində. Qara Qarayev uzaqdan qapıya zərbə salayaq yumruqladı. Mir Abdullah Otaçını yerinə yetirməyəcək. Bu isə bir qədər əvvəl Qara Qarayevin uzaqdan vurduğu zərbənin təkrarıdır. Ötürmə gəldi cərimə meydançasına. Başla zərbə qapı tirindən qayıdan top. Zərbəni vuran isə Simeon Slavçev idi. Bir qədər əvvəlki epizodda qapı tirindən qayıdan top. Delarş hücumunda. Rəşad Sadıqov işarə gəldi. Birbaşa qapıya zərbə. Salahat Ağayev. Rəşad Sadıqovun cərimə zərbəsinin təkrarını bir daha izlədik. Birbaşa qapıya düşünmüşdü Rəşad Sadıqov. Salahat Ağayev yumruqlamağı bacardı. Müdafiəyə köməyə gəlib. Ozobiç, Mikel. Yerdən Qara Qarayev çevirdi sol cinaha. Donald geriyə. Cərimə meydançasını ötürmə. Mahir Vedatovun başla zərbəsi top. Qara Qarayev. Abdullah Zubir. Zubir. Zubirdən gözəl hərəkətlər. Mahir Vedatov sol cinaha çevirdi. Donald geriyə çatır topa. Ötürməyin dedir yerdən. Delaş. Daha bir zərbə Mahirdən və Qarabağ hesabasındakı fərq azaldır. 85-ci dəqiqədə Mahir Mədətov Qarabağı mütləndir. İndi top uğrunda amansız mübarizə. Topu rəqibdən alıb dərhal mərkəzə daşımaq istəyir Qarabağın futbolçuları. Epizodun hücumun təkrarında bir dabağa. Mahir Mədətovun dabanlı ötürməsi geriyə çatdı topu ötürmə nedir? Əvvəlcə Delarşın zərbəsindən sonra Krivatsukdan qayıdan top. Təkrar zərbə və top qapıya daxil olur Mahir Mədətov. Neftçinin hücumu və üçüncü gol! Neftçi Bagali da bu ilə üçüncü golu vurur. Mən demişdim ki, Qarabağ risk aldıqca hücuma getdikcə müdafiədə boşluqlar verəcək. Bir anda nəzərlərimiz meydandan yayındı. Sağ cinaha ötürmə. Namiq Ələsgərov uzaq küncə və Bagali da bu bir toxunuşla hesab arasındakı fərqi yenidən ikiyə çatdırır. Namiq Ələsgərov ötürmə müəllifi kimi yadda qalacaq. İkinci hissədə yaratdığı ilk təhlükəli belə demək mümkün və ilk real qol imkanında Neftçi üçüncü qolunu vurmağı bacardı. Amma hələ ki oynamağa imkan verir, artıq 6-cı dəqiqədə
tamamlandı. Qarabağın belki de son hücumuna bir şərait yarattı Abdullah Zubir. Upside. Bəli, Ərəbəyə final fikri səsləndirdi. Nəhayət ki, Qarabağ Neftçi ilə səfər oyununda uduzu. Qarabağın mövzumdə növbəti məlubiyyəti ardıcı. Bundan əvvəlki turda Qarabağ texniki məlubiyyətlə öz üzə qaldı. Texniki məlubiyyətlə düşən olmuşdu. Protokoldakı səhvə görə. Və indi Neftçi Qarabağı 3-1 hesabı ilə məğlub edərək turnir cədvəlində liderliyini möhkəmləndirir, əziz tamaşaçılar.